Bu şəkildə M burada konstantdır ki, molyar kütlə, universal qaz sabiti, temperatur da sabitdir ki, həcm azalanda təzyiq artır. Lakin 2 vəziyyətindən 3 vəziyyətinə gətirilərkən dəyişmədiyini göstərdi. Artıq deməli 2-dən 3-ə doğru doyan buxardan söhbət gedir. Doyan buxarda izotermik prosesdə P, Rho, N həcmdən asılı olmayaraq konstant qalır. Və həcm azaldığına görə M bərabər Rho V düsturundan baxsaq, Rho sabitdir, V azalır deyə get-gedə buxarın kütləsi burada azalır. Aha. 1-2 və 2-3 keçidlərində buxarın növünü və onun kütləsinin necə dəyişdiyini əsaslandıraraq yazın. 1-2 hissəsində söhbət doymayan buxardan gedir. İdeal qaz qanununa tabe olur. Həcm azalanda təzyiq artır, buxarın kütləsi dəyişmir. 2-3 prosesində artıq doyan buxardan söhbət gedir. Temperatur sabit qalanda təzyiq, sıxlıq, konsentrasiya həcmdən asılı deyil. Həcmin azalması buxarın kütləsinin azalmasına gətirib çıxarır. Buxar kondensasiya edərək maye halına keçir. Yəni 1-2 hissəsində buxarın kütləsi dəyişmir, 2-dən 3-ə getdikcə buxarın kütləsi azalır, mayenin kütləsi artır.